Cənab İlham Əliyevin çıxışı son dərəcə dəqiq və son dərəcə perspektiv siyasi ictimai xətlərə əsaslanan bir çıxışıdır və biz onun hələ də təsiri altındayıq. Prezident Azərbaycan multikulturalizminə böyük önəm verdi. Dünyada gedən multikultural prosesləri, ictimai siyasi proseslərin dəqiq təhlilini verdi və bir daha biz inandıq ki, vətənimiz dünyanın multikultural mərkəzlərindən birinə çevrilməkdədir. Bugün Azərbaycan multikulturalizmini dünyanın bir çox yerlərində örnək kimi qəbul edirlər. Forumun keçirilməsi də buna yeni bir sübutdur. Bugün forumun çox böyük bir dərmi masası öz işinə başlayıb. Dərmi masadan əvvəl iudaizmin tarixi ilə bağlı bir UNESCO-nın sərgisini biz açdıq. Və güman edirəm ki, həm o sərgi, həm də bugün multikulturalizmlə bağlı dərmi masa müxtəlif panellərdə davam edəcək dərmi masa həm dünyanın müxtəlif yerlərindən gəlmiş qonaqlarımız üçün, həm də Azərbaycanlı mütəxəssislər, həmkarlarımız üçün son dərəcə maraqlı olacaq. Onlar həm bizi daha yaxşı tanıyacaqlar, həm də ən əsas məsələlərdən biri də budur ki, bir-birləri ilə ünsiyyətlərini daha da dəqiqləşdirəcəklər. Bizə də o qalır ki, sevinək ki, bunun vətəni yenə də Azərbaycan olur. Bugün biz dünyada multikulturalizm siyasəti ilə bağlı iki qütbün formalaşmasını görürük. Bir qütb, bədbin qütb adlandıra bilərik, qərbin bir çox ölkələri multikulturalizmdən imtina edirlər.